Azərbaycanda ayı 98 markalı avtomobil benzini bahalaşıb. Sokar Petroleumdan verilən məlumata görə, ölkə ərazisində ayı 98 benzininin qiyməti 1 litr üçün 1 manat 55 qəpikdən 1 manat 60 qəpiyə yüksəlib. Bildirilir ki, bahalaşma yanacağın alış qiymətinin artması ilə bağlıdır. Qeyd edək ki, Azərbaycan ayı 98 benzinini istehsal etmir. Bu markalı yanacaq ölkəyə ithal edilir.